Bu ilin 3 ayı artıq geridə qalır və biz qlobal bazarlara nəzər yetirəcəyik. Çünki dünyada baş verən siyasi, hərbi müdaxilələr, terror aktları məhz bu bazarlardan yan ötmədi. Artıq investorlar çaşqınlıq vəziyyətindədir. Bazarlarda kifayət qədər volatillik hökm sürür. Bütün bunlar dünyaya, qlobal iqtisadiyyata və Azərbaycana necə təsir göstərəcək bu barədə danışacaq. Amma hal-hazırda daha çox tələbələri, gəncləri, maddi durumu aşağı olan valideynlər marağında olan bir layihə barədə danışacaq. Çünki təhsil haqlarını ödəyə bilmədiklər görə hər il 5000 tələbə ali məktəblərdən xaric olunurlar. Tələbə təhsil kreditləri. Bu kreditlərdə yeniliklər olacaq. Bu yeniliklər nədən ibarətdir? Bu barədə mütəxəssislə müzakirə aparıb, sonra digər mövzulara da toxunacaq. İl tarixindən 32 min nəfərə yaxın tələbə təhsil kreditindən yararlanmışdır. Məhz bu tələbələrin də 40%-a yaxın olan bir hissəsi maddi rifahı aşağı olan, sosial təminatı aşağı olan ailələrin övladlarıdır, üzvləridir. Yəni bildiyiniz kimi tələbə kreditlərinin iki növü var. Sosial, yəni güzəşli olan kreditlər və standart kreditlər. Sosial kreditlər ailəsi ünvanlı dövlət sosial yardım alan və yaxud tələbənin üçüncü dərəcəli əlilliyi olan və yaxud onun valideynlərinin birinci və yaxud ikinci dərəcə əlilliyi olan, eyni zamanda valideynlərinin hər ikisinin işləmədiyi ailələrin övladları, valideynlərinin yaşa görə əmək pensiyası və yaxud sosial müavinət alan ailələrin, eləcə də ailə başçısını itirməyə görə əmək pensiyası alan ailələrin üzvləri aid edilir, yəni bu sosial həssas qrupa. Standart təhsil tələbə kreditini isə digər vətəndaşlarımız, bütün tələbələr, yəni ailəsinin maddi rifahı yaxşı olan tələbələr də gəlib yararlana bilər və orada bütün digər şərtlərlə yanaşı, həm də standart tələbə kreditini almaq üçün tələbə gərək öz təhsil haqqının 20%-ni həmin semestr üzrə olan ödəsin özü tərəfindən. Digər 80%-ni təhsil tələbə kredit fondu tərəfindən qarşılanır. Bugün üçün bildirmək istəyirəm ki, yəni layihənin çox ciddi təhsil tələbə kredit fondunu bir sosial layihə kimi baxsaq çox ciddi təsiri var. Çünki təxminən tələbə krediti almış 32 min nəfərin 17 min nəfərə yaxın olan hissəsi, yəni 50%-dan artığı xanım tələbələrimizdir. Bu da layihənin bir gender təsirini yəni göstərir. Bundan əlavə təhsil kreditlərindən faydalanmış tələbələrin 60-70%-a yaxını əyalətdə yaşayan, yəni tələbələri, orada qeydiyyatda olan tələbələri əhatə edir. Bu da təhsil tələbə kreditinin əhatə dairəsinin genişlənməsini göstərir. Və bildirim ki, yaş qrupları üzrə baxsaq, yəni tələbə krediti biz 21-ci ildə fəaliyyətə başladıqda bu daha çox, daha yuxarı qrup kurslar olurdusa, artıq son 2-3 semestrdə biz müşahidə edirik ki, artıq birinci tədris ilinin birinci kursundan başlayaraq, birinci semestrdən tələbələr müraciət edirlər. Bu isə bizə eyni zamanda o şəraiti yaradır ki, bildiyiniz kimi tələbə kreditləri həm orta ixtisas, həm texniki peşə təhsili pilləsi, həm də ali təhsil pilləsinin bakalavr və magistr səviyyələrini əhatə edir. Bunun üçün tələbələrin birinci kursdan təhsil kreditini aldıqda hər növbəti semestr üçün təhsil kreditini ala bilməsi üçün onların ən vacib şərtlərdən biri sosial əsas qruplarda akademik borcunun olmamasıdır. Standart təhsil krediti alan tələbələrdə isə həm akademik borcunun olmaması, həm də ümumi orta müvəffəqiyyət göstəricisinin 71 baldan yuxarı olmasıdır. Bu isə o deməkdir ki, tələbə hər növbəti semestr krediti alması üçün ən azı yaxşı oxumalıdır. Hazırki qaydalarla növbəti dövrlərdə də bu təhsil kreditlərinin verilməsi davam eləyəcək, yoxsa burada da hər hansı bir yeniliklərin olması müşahidə olunacaq? Ümumiyyətlə, yəni perspektivlər, hədəflər nədən ibarət olacaq? Bugün üçün bildirmək istəyərdim ki, biz fəaliyyətə başladığımız 2021-ci ildə müəyyən dəyişikliklər olunub artıq fondun fəaliyyətində. Bilirsiniz ki, fondun idarə etmə orqanı, ali idarə etmə orqanı Himayəçilik Şurasıdır və burada bir neçə digər dövlət təşkilatlarının müavinləri səviyyəsində təmsil olunur Himayəçilik Şurasında və həmin Himayəçilik Şurası ildə 4 dəfə olmaqla toplanır və müəyyən qərarlar, fondun fəaliyyəti, nəticələr və qarşılıqdan planlar müzakirə olur və biz həmin şuraya, həmin iclaslara müxtəlif vətəndaşlardan, cəmiyyətdən, təhsil müəssisələrindən aldığımız əks əlaqə əsasında müəyyən layihələrlə gedirik. Bunlardan bildirmək istəyirəm ki, qarşımızda duran hədəflər
sosial həssas gruplardan olan tələbələrin, yəni o meyarların daha da genişlənməsidir. Eyni zamanda düşündüyümüz bir neçə istiqamətlər var ki, onlar təhsilə tələbənin təhsil kreditini daha cəlb edəcək və daha çox belə deyək daha geniş kütlənin təhsil kreditlərindən faydalanmasına imkan yarada bilər. Onlar haqqında mən düşünürəm ki, artıq may, iyun aylarında biz daha ətraflı məlumat verə biləcəyik. Çünki hər bir halda dövlət vəsaitinin tələbə krediti formasında, təhsil krediti formasında verildiyi üçün burada çox ciddi hesablamalara ehtiyac olur. Bu hesablamalardan sonra bunlar müvafiq qurumlarla razılaşdırılır və onun əsasında adımlar atılır. Amma bildirmək istəyirəm ki, müxtəlif diferensial yanaşmalar, tələbələrin əyalətdə, Bakıda, şəhərdə olan təhsil məsələlərinə asılı olaraq və yaxud təhsil nəticələrinə, keyfiyyətli nəticələrinə, təhsil aldığı müddət ərzində hər hansısa bir yeniliklər edən tələbələr üçün və belə deyək, daha yaxşı nəticə, akademik nəticə göstərən tələbələr üçün daha çox güzəşlərin olunması ətrafında istiqamətləşdirir. Artıq ticarət həftəsi yekunlaşmaq üzrədir və biz qlobal iqtisadiyyatlarda nəyi müşahidə edirik? İnvestorlar yatırımları daha çox qızıla və kriptovalyutalara ayırmağa başlayıblar. Bu isə iqtisadiyyatlarda ciddi böhranın və qeyri-müəyyənliyin olmasına işarədir. Bəs Azərbaycan öz təhlükəsizlik yastığını bu günə kimi təmin edə bildimi və bundan sonra iqtisadi strategiyası nədən ibarət olacaq? Ekspertlə bu barədə müzakirə aparıq və suallara cavab tapmağa çalışacaq. İkinci il təkcə taxıl, buğda istiqamətində deyil, ümumiyyətlə iqtisadiyyatın bütün istiqamətlərində fantastik dərəcədə yaxşı olmayan bir hal yaşandı iqtisadiyyatda. İstər inflyasiya, istər ərzaq təhlükəsizliyində, təchizatında yaranan problemlər və Azərbaycan bu prosesdən deyərdim ki, ciddi şəkildə bir müsbət nəticələrlə çıxdı. Və biz bugün nəyi görürük? Biz onu görürük ki, beynəlxalq təşkilatlar, ümumiyyətlə beynəlxalq təşkilatların aparıcı üzvləri bu və ya digər formada daha çox mənfi proqnozlar verməyə meyildir. Sanki artıq 5 ildir hər kəs bunu düşünür ki, mənfi proqnoz verən insan və yaxud da mənfi proqnoz verən təşkilat daha çox dünya mediasında reklam olunur, daha çox onun adı çəkilir. Və bununla bağlı, aclıqla bağlı həddindən artıq yuxarı səviyyəli mənfi anonslar verildi. Ərzaq təhlükəsizliyi ilə bağlı mənfi məqamlar yaşandı. Amma nəticə nə oldu? Yəni gözləntilər, yəni mənfi gözləntilər o qədər də olmadı. Mən düşünürəm ki, indidən sonrakı məqamda belə yenə də mənfi tendensiya ümumi qlobal iqtisadiyyatda deyildiyi qədər olmayacaqdır. Amma ayrı-ayrı ölkələr var ki, bu ölkələrdə mənfi deməli iqtisadi tendensiya davam edəcəkdir ki, bunlardan bəziləri Azərbaycanın ciddi ticarət tərəfdaşlarıdır. Və o zaman əgər qlobal iqtisadiyyatda mənfi tendem olmasa belə, amma Azərbaycanın ticarət tərəfdaşları arasında belə mənfi tendemin olması bilavasitə Azərbaycanı daha ehtiyatlı davranmağa məcbur eləyir. Və bu ehtiyatlı davranışı isə bilavasitə nəyə əsaslanır? Çünki bugün Azərbaycanın Rusiyadan bilir ki, bir çox istiqamətlərdə ithalasılığı və Rusiya iqtisadiyyatı getdikcə mən düşünürəm ki, daha da pis istiqamətə gedəcəkdir. Bugün benzin ithalına qadığa qoymuş 6 aylıq Rusiya, sabah digər məhsullara qoya bilər. Çünki emal sənayesi faktiki olaraq köçmüş vəziyyətdədir. Dünyada olmamış səviyyədə sanksiyalar, nəticə ehtimali emal istehsal prosesini sıradan çıxardır, təchizatda problemlər yaranır. Və mən deyərdim ki, hazır ki, vəziyyətdə hər bir proseslər ABŞ-ın A planına o qədər uyğun gedir ki, B planını belə işə salmayıblar. Yəni, heç bir ölkə ABŞ tərəfindən dəstəklənməsi üçün bir məna olaraq güzəşt edilmir. Bu isə strateji olaraq düşünürəm ki, Azərbaycanın Rusiyadan ümumiyyətlə ithal istiqamətində bütün asıllıqların azaldılmasını təhrik edir. Baxın, bəs buna Azərbaycanın imkanları çatacaqdır mı? Azərbaycanın ticarət tərəfdaşlarına və artan strateji mövqeyinə biz baxsaq görərik ki, ölkənin bunun üçün ciddi şəkildə imkanları vardır. Təkcə Mərkəzi Bankın valyuta ehtiyatları 11 tam deməli 1650 milyard dollarlıq bir ehtiyatımız vardır. Dövlət Neft Fondunun deməli bu ilin əvvəlinə olan statistikasında 56 deməli milyard 69 milyon
stajı 69 tam, daha doğrusu da 69.7 milyonluq da bir strateji valyuta ehtiyatları vardır və nəticə itibarilə 68 milyard dollarlıq bir ehtiyat vardır. Bu rəsmi 3 ay bundan əvvəlkidir və düşünürəm ki, hazırki məqamda da bu tendensiya davam edir. Nəzərə alsaq ki, bu dövr ərzində də Azərbaycan kifayət qədər deməli neft satışından və digər istiqamətlərdən valyuta əldə edib. Böyük ehtimal ki, bugün bizim müsahibənin davam etdiyi dönəmdə bu statistika daha çox yuxarı səviyyədədir. Və Azərbaycanın, deməli, təsəvvür edin ki, hər 10 dollar büdcədə nəzərdə tutulmuş neftin hər 10 dollar baha satması Azərbaycana əlavə olaraq 2 milyarddan daha yuxarı bir vəsaitin daxil olmasına imkan verir. Nəzərə alsaq ki, 60 dollarlıq bir büdcə göstəricisi, yəni neftin qiymətindən söhbət gedir. 90 ətrafında bir qiymət var. Bu artıq ölkənin strateji valyuta ehtiyatlarının hazırki dönəmdən sonra da hansı formada istiqamətlənəcəyini deməyə əsas verir. Və bununla yanaşı Azərbaycan, mən qeyd edərdim ki, deməli, nəyə qeyd etmək istəyərdim? Təhcə bu neftdən deyil, eyni zamanda Azərbaycanın birinci enerji strategiyası olan neft strategiyası daha sonra qaz strategiyası ilə bildiyimiz kimi əvəzləndi və bugün neftin azalmasını biz qaz ilə bərpa edəcəyik. Dünyada baş verən siyasi hərbi müdaxilələr və eyni zamanda terror hadisələri maliyyə bazarlarından da yan ötmədi. Çox maraqlı volatilliyi biz müşahidə edirik. İnvestorlar qızıla, kriptovalyutalara və digər əmtələrə daha çox diqqət yetirməli yatırımlar etməyə başladılar. Bunların səbəbi nədir? Ticari həftəsi yekunlaşır. Növbəti həftə hansı fundamental hadisələr baş verə bilər? Bu barədə danışacağıq. Qonağımızı təqdim etmək istəyərdik. Maliyyə bazarları üzrə ekspert Seymur İbadov. Seymur müəllim, xoş gördük. Salamlayırıq sizi. İstərdik ilk olaraq əmtələrdən başlayaq. Biz qrafik üzərindən nəzər yetirsək, Brent, WTI və digər markalardan olan qara qızılda kifayət qədər nəzərə çarpacaq dərəcədə bir eniş müşahidə olunur. Doğrudur, son hərazlarda Azerlight markası 1.6% bahalaşıb, amma ümumilikdə eniş var. Yəni, bütün indekslər əsasən yaş, qırmızı zonadadır. Sizcə, gələn həftə ərzində OPEC-in tədbiri olacaq. Bu tədbir neftin, qara qızın qiymətini necə təsir göstərə bilər? Ümumiyyətlə, neftlə bağlı məsələlər daha çox, bayaq da qeyd etdiyiniz kimi, siyasi məsələlərlə daha çox tənzimlənir və xüsusilə də neftin qiymətinin son zamanlar qalxmasına səbəb əsas olaraq elə siyasi məsələlər göstərilir ki, bu məsələlərdən, misal üçün, son dönəmlərdə, əsasən də son həftədə pozitiv təsir edən amillərdən biri Ukraynanın Rusiyadakı neft emalı zavodlarını dronlar vasitəsilə vurmasıdır ki, bunun müəyyən pozitiv təsirləri olub neftin qiymətinin qalxmasına. Və ümumi götürsək, OPEC-lə bağlı gözləntilər ondan ibarətdir ki, ümumiyyətlə, iyun ayına qədər razılığa gəlinib ki, neftin hasilatı eyni səviyyədə saxlanılacaq. Ona görə düşündüyüm ondan ibarətdir ki, neftin qiymətləri müəyyən diapazonda, həm bu həftə, həm də gələn həftə, belə deyim ki, stabil olaraq, tam olaraq stabil yox, yəni müəyyən intervalda oynayacaq. Yəni 80-85 aralığında. OPEC-in tədbiri bir o qədər volatiliyə təsir göstərməyəcək və digər əmtə məhsulu istəyərdi. Qızıl barədə danışar, qızıl kəskin artım nümayiş etdirib, bütün qiymətli metallar demək olar ki, yaşıl zonadadır. Sizcə, investorlar niyə məhz bu əmtə məhsuluna diqqət yetirməyə başlayıblar, yatırım etməyə başlayıblar, bu davam edəcəkmi? Bilirsiniz, bu əslində normal bir yanaşmadır. Bir investor olaraq investorun hər zaman axtardığı, güvəndiyi hər hansısa bir maliyyə alətini investisiya etməkdir. Və xüsusilə də geosiyasi dönəmlərdə, yəni vəziyyət gərgin olduqda investorların böyük əksəriyyəti daha etibarlı hesab etdikləri maliyyə alətlərinə yönəlir və bu maliyyə alətlərindən ən əsası da başda gələni qızıl olur. Yəni, qızıl biz görürük ki, ümumiyyətlə proqnozlar ondan ibarət idi ki, yəni, əgər bu müharibə Ukrayna ilə Rusiya arasında olan bu müharibə uzanarsa və bura əlavə biz həmsinin keçən ilin sonundan başlayaraq, yəni Fələstin ərazisində, yəni Qəza ərazisində başlanan müharibəni də əlavə edə bilərik ki, bütün bunlar hamısı volatiliyi kifayət qədər artırıb. Ona görə də biz ilk olaraq, yəni qızılın qiymətində kəskin artımlar müşahidə etdik, 2200.
Və belə deyə bilərəm ki, əgər bu volatillik düşünürəm ki, növbəti aylarda da qalacaq və hətta mən hesab edirəm ki, düzdür, əgər bu volatillik davam etsə, biz qızılın qiymətində daha yüksək çıxışlar da müşahidə edə bilərik. Yəni növbəti ticarət həftəsində biz bunu müşahidə edə bilərik. Edə bilərik, bəli. Əslində uzun dönəmdə deyə bilərəm ki, yəni proqnoz olar ilin sonuna qədər biz qızılı 2400-2500 dollar civarında da, yəni bir unsiyasının qiymətini müşahidə edə bilərik, yəni. Səyim mən, bir də indekslərə biz diqqət yetirsək, dünyanın aparıcı indeksləri, Dow Jones, Nasdaq və s. Birləşmiş Ştatların bu indekslərində də nəzərə çarpacaq dərəcə bir artım qeydə alınıb. Elə göründüyü üçün bütün indekslər əsasən yaşıl zonadadır. Maraqlı da hal-hazırki situasiyada onların artım bahalaşması səbəbləri nədir? Bilirsiniz, bunun ən başlıca səbəblərindən biri mərkəzi bankların son zamanlar həyata keçirdiyi siyasətə bağlıdır və əgər biz Amerika birjasından danışırıqsa, bunu xüsusi olaraq burada Fed-in, yəni Amerika Birləşmiş Ştatlarının, yəni mərkəzi bankının xüsusi rolunu qeyd etməliyik ki, bilirsiniz ki, mart ayının keçən həftə, yəni mart ayının ortalarında, yəni bayram qabağı Fed-in yəni son iclası keçirildi. Son dediyim, yəni bu il ərzində nəzərdə tutulan iclası keçirildi və bu iclasda bir çox pozitiv, yəni mesajlar verildi. Yəni bu pozitiv mesajlar ondan ibarət oldu ki, gözləntilərə uyğun olaraq Mərkəzi Bank bir daha vurğuladı ki, onlar həqiqətən faiz dərəcələrini bu il azaltmaq barədə düşünürlər. Amma ən əsas məsələ olaraq da inflyasiyanın hələ də yüksək olduğunu, qaldığını, yəni 2% hədəfdən yayındığını qeyd etdiklərini bildirdilər və böyük ehtimalla Mərkəzi Bankın sədri bu faiz azaldılmasının növbəti iyun ayında ola biləcəyinə müəyyən bir işarələr verdi. Və təbii ki, bu pozitiv yanaşma xüsusilə də vurğulandı ki, işsizliklə bağlı məsələlər yaxşılaşmağa doğru gedir, əmək bazarındakı vəziyyət yaxşıdır. Bu kimi məsələlər faktiki olaraq investorlar müəyyən bir optimistlik verib və bu optimistik... Yer gəlmişən növbət həftə, gələn həftənin 5-ci günü böyük ehtimalla Birləşmiş Ştatlar əmək bazarına dair və inflyasiya dair gələn ay ərzində müəyyən göstəricilər açıqlanacaq. Bu bazarlara təsir göstərə biləcəyimi? Bəli, göstərəcək. Çünki deyilənlə ilk olaraq optimistliyi yaradan müəyyən göstərici rəqəmlərdir. Yəni, bu rəqəmlərin nə üçün açılacağı təbii ki, bazarlarda volatillik yaradacaq. Və onu da qeyd etmək istəyirəm ki, yəni demək olar ki, indekslərin əksəriyyəti ən yüksək səviyyədədir. Yəni, bundan sonra onun hara getməyi özü də müəyyən mənada insanlarda və investorların çoxunda sual doğurur. Amma ilk olaraq rəqəmlər özünü doğrularsa, növbət həftələrdə açılar, mən hesab edirəm ki, indekslərin biraz da qalxma ehtimalı var. Amma hər hansısa bir qeyri-müəyyənliklər, yəni Mərkəzi Bankın söylədiyi ilə bazar gözləntiləri arasında hər hansı bir uyğunsuzluq olarsa, onda biz yenidən olaraq həmin bu səhm indekslərində müəyyən bir azalmaları müşahidə edə bilərik. Son ticarət həftəsi ərzində biraz öncə də qeyd elədiyimiz kimi investorlar daha çox kriptovalyutalara diqqət yetirməyə başladılar və bu baxımdan onlar yatırımlarını bu bazara artırdılar və göründüyü kimi 3 əsas bu bazarın aləti olan Bitcoin, Ethereum və Solana təxminən 10% civarında bahalaşdı bu növbəti həftələrdə, növbəti ay ərzində davam eləyəcəkmi və bunun səbəbi nədir? İstəyərdik ki, elə kriptovalyuta üzrə ekspert Murad Cəlalovla bu barədə danışaq. Murad müəllim, xoş gördük sizi. İqtisadi yekunla biz sizi salamlayırıq. Ticarət həftəsi artıq yekunlaşdı və biz bu həftəyə diqqət yetirsək nəyi müşahidə edirik? İnvestorlar daha çox yatırımlarını məhz virtual bazara, kriptovalyutalara yatırmağa başlayıblar. Elə sizin də olduğunuz Almaniyada bu məhsullara daha çox diqqət var. Sizcə bunun səbəbi nədir və növbəti ticarət həftəsində də məhz kriptolara belə diqqət, maraq olacaqmı? Çox sağ olun, gözəl bir sualdır Rasim bəy. Elə özümün də yaşadığı Almaniyada bunu bir misal gətirə bilərəm ki, artıq Almaniyada kriptovalyutalara maraq əslində artır, amma ümumilikdə götürəndə, Avropa üzrə götürəndə əsas üstünlük statistikə nəzər gətirəndə əsas üstünlük Sloveniyadadır. Yəni Sloveniya əhalisinin 18%-i kriptokarensidən istifadə edir, bitcoinları alır. Amma burada sus bir nüans var ki, orada kiçik məbləğdə investisiyalar olunur. Amma Almaniya və Fransa kimi ölkələrdə əhalinin, ümumi əhalinin 6% bu bitcoinlar və digər kriptovalyutalara
maraq göstərirsə və burada əsas küllü miqdarda vəsaitlərin ayrılmasıdır. Ən çox burada maraq dairəsində olan. Belə deyək ki, bitcoinlər, istər digər kriptovalyutalar əsas onları səciyyələndirən digər investisiya vasitələrini əsas səciyyələndirən yansıları olardır ki, burada bir yerdən mərkəzləşdirilmir. Decentralized olunur, yəni bir də irreversible gedir, yəni geri qaytarılma olmur. Burada bir də anonimlik var, hansı ki, kimin nə qədər yatırdığını burada kimsələr görə bilmir və hara getdiyini də görmək olmur. Buna görə də insanlar, bayaq da sizin vurguladığınız kimi, düzdür, əsas maraq dairəsində olsa da digər tərəfdən bir qədər fobiya yaranır insanlarda, çünki burada investisiya olunursa, və digər maraqlar üçün də istifadə oluna bilər. İnvestorlar məhz virtual bazara daha çox diqqət ayırmağa başlayırlar, amma qeyd elədiyimiz kimi bu məhsulların arxasında aktiv olmadığına görə ekspertlər şübhə ilə yanaşırlar məhz kriptovalyutaların gələcəyini. Amma Azərbaycandan olan investorlar daha çox narahat edəm, eyni zamanda maraqlandırır bir məsələ də Türkiyə lirəsinin məzənnəsidir. Türkiyə lirəsi artıq antirekordlara imza atdı və eyni zamanda ötən həftə ərzində Türkiyə Mərkəz Bankının uçuq dərəcələri ilə bağlı qərarı oldu. Məhz dərəcələr 45%-dən 50%-ə kimi artırdı. Və növbəti ticarət həftəsi, ümumiyyətlə gələn ay ərzində məhz bu valyutada hər hansı bir dəyişiklik ola bilərmi? İstanbul Birjasının eksperti Rahim Aklı isə məhz bu barədə danışacaq. Rahim Bey, hoş gördük sizi. Hoş bulduk. Bu hafta sonu belediye seçimleri var biliyorsunuz. Seçim dendiği zaman her zaman bir belirsizlik olduğunu görüyoruz. Belirsizlik kaynaklı borsada özellikle düşüşlerin seçim kaynaklı olduğunu düşünüyoruz böyle olunca. Diğer taraftan seçimden sonra kurda yani dolarda TL'ye karşı değerlenme bekliyor insanlar. Niye böyle bekliyor? Çünkü geçen seçimlerden önce genel seçimlerden önce benzer bir şey olmuştu. Şimdi aynı şeyin olacağını düşünüyor. İnsanlar da böyle bir kopyalama mantığı var tabii. Yaşanmış şeyler unutulmuyor. Ve bu seçimlerden sonra da yine kurun yükseleceğini düşünüyorlar. Bu nedenle altın ya da döviz alıyorlar. Böyle olunca döviz ve altın yükseliyor. Gram altın dünya standartlarında üstünde şu anda daha pahalı. Kilogramı 4000 dolar daha pahalı Türkiye'de. Böyle olunca da borsaya bakış açısına geldiğimizde borsanın çok fazla olumlu olması da bu nedenle beklenmiyor. Tek bir olumlu şey etkileyebilir Türkiye borsasını. Yabancı yatırımcılar bu geçtiğimiz 3 sene boyunca Türkiye'nin uyguladığı ekonomi politikaları nedeniyle çıkmışlardı. Onlar şimdi Türkiye'ye güven duyup geri geliyorlar. Geri gelirken Borsa İstanbul'dan da hisse satın almalarını bekliyoruz. Şimdi hangisi ağır basacak terazinin? Bu tarafta şirketlerin karları azalacak ve dolayısıyla yatırımcılar borsadan kaçacak mı yoksa yabancı yatırımcılar buna yeterli olacak mı? Şimdi terazinin iki kefesi bakalım hangisi ağır basacak? Bana kalırsa yabancının gelmesi daha önemli. Yani borsa tarafında olumluyum bundan sonra ama bu bir süreç tabii. Yani bugünle yarın olacak bir şey değil. Dolar TL tarafına gelirsek, siz de söylediniz çok oynak dolar TL. Seçimden sonra doların yükselmesi bekleniyor. Biraz önce söyledim ama Merkez Bankası'nın faizi artırması doların ateşini söndürdü. Hem de çok ciddi artırdı. 5 puan artırdı. İşte buna Powell falan yapınca biliyorsunuz Şahin Merkez Bankası diyoruz ya. Bizim Merkez Bankası kartal oldu. Böyle 5 puan birden artırdı. 500 bas puan. 50'ye çıkardı. Bu kurun ateşini söndürdü. Bence seçimlerden önce hala buna rağmen kur artacak, dolar artacak, TL zayıflayacak diye bekleyenler var. Ama bence seçimlerden sonra bu faizle beraber kurun ateşi sönecek. Önümüzdeki dönem yıl sonuna doğru enflasyonla da birlikte enflasyonun da düşmesi bekleniyor. Özellikle Haziran ayından sonra, Haziran-Temmuz aylarından sonra, o aylardan sonra da Türkiye ekonomisi biraz daha rayına oturacak gibi görünüyor. Tabii başka bir önemli gelişme olmazsa Rasim Bey.
Çox sağ olun Rahim bəy, çox minnətdarıq biz sizə. Bəli, dəyərli izləyicilər, qeyd elədiyimiz kimi artıq lirə dollarla müqayisədə antirekordlara imza atır, amma bu həftə sonu Türkiyədə məhz İstanbul bələdiyyə seçkiləri gözlənilir və bu seçkilər nəticəsindən asılı olaraq lirə dəyər qazanmağa başlayacaq. Bizim ekspertimiz bu barədə dedi. O ki, qaldı gələn həftə, gələn ticarət həftəsində bir sıra fundamental hadisələr olacaq. Onlardan biri OPEC-in toplantısı, bu neft bazarına birbaşa təsir eləyəcək. Birləşmiş Ştatlar investorlar daha çox izləyirlər və Birləşmiş Ştatlarda məhz əmək bazarına dair bir sıra göstəricilər və inflyasiya göstəriciləri açıqlanacaq gələn ay ərzində. Bütün bunlarsa valyuta, forex və eyni zamanda əmtə indekslərə kifayət qədər təsir eləyəcək bir indikatorlardır. Bu barədə isə növbəti ticarət həftəsində danışacaq. Bizə bu gün ayrılan vaxt isə burada yekunlaşır. Sağ olun, sağlıqla qalın.